Jalə Qurbanova, Yusif Qurbanzadənin valideyniyəm. Övladımın bu sahəyə marağını aşkar etdikdə sosial media üzərindən araşdırmaya başladım. Qarşıma bir neçə səhifə, profil çıxdı, amma mən Baku Code School seçdim. Dərslərin gedişi onlayn şəkildə və ayda bir dəfə canlı olaraq keçirilirdi. Gedişat zamanı dərslərdən razı qaldım, hətta çox razı qaldım. Müəllimlər məsuliyyətlə yanaşırdılar, şagirdlərin də həvəsi nəticəsində gözəl dərslər alınırdı. Onlayn dərslərin keyfiyyətindən razıyam. Düzdür, bəzi valideynlərdə istər-istəməz şübhə olur ki, birdən onlayn dərslərdə yaxşı qavramaz şagirdlər, götürmə yaxşı olmaz. Amma əgər internet problemi yoxdursa, bağlantı problemi yoxdursa, hər şey gözəl alınır, nəticə yaxşı olur. Mən bunu bir valideyn kimi təsdiq edirəm. Bu elə bir sahədir ki, burada bacarıq önəmlidir. Əgər uşaqda, övladımızda o bacarıq yoxdursa, valideyn çox istəsə də bu alınmaz. Bunu biz ilk dəfə gələndə burada da bizə vurğulamışdılar. Bir valideyn kimi tövsiyə edərdim ki, keyfiyyətli dərs sisteminə görə, məsuliyyətli yanaşmaya görə, gözəl nəticəyə görə Baku Code School-u seçsinlər.